elini vurma, elini vurma. Onu bulursun stüdyo için ver Şahin. Koy ağlasın. Ama eğer onun bak indi orada özün kontrol ele. Eğer onun gözünden bir damcı yaş çıktı. Bak göster ay cama. Ay Allah can. Bak bunu kırıp mı göster. Gel gel. Aha bunun gözünde yaş. Hana gözünde yaş. Neye ağlıyorsan sen yalanlar. Ay grup gel, oldum gel, ben. Buraya, gel buraya gel. Neye bastırıyorsun neye bastırıyorsun. Neye bastırıyorsun. Yalanlar yerliysen de basın. Duygularını mı oynuyorsun ha? Bastı derler. Bastı. Şahin. Yalanlar artistim. Şahin. Artist. Sen Azerbaycan hanım olabilmezsen, sen Azerbaycan kadın olabilmezsen, sen Azerbaycan anası olabilmezsen. Ay Serhan, kadın büyük güvvedir. Kadın çok büyük güvvedir. Kadın, kadın. İstəsə ailəni göyə qaldırar, istəsə yerə indirər. Qadının bir hovursuna kişi dağlar yaradar. Qadın hamını şoka salıb. Sənin özü, heç filmə çəkilsin belə səbəbi alınmaz ha. Məsələ baxanda şok yaşadım, deyim, ay balam. Bu Sərxan ömrü boyu özü şov yaradıb. Adamları şoka salıb. Bu ne demek? Bu kişinin ne günü koyuyorlar? Ha, bəli. Bəli, kadınlar. Kadınlar ve kadın büyük güvvədir. Görürsən de kadın neler edir? Demek olar ki bu kadın, bu kadın. Bu barmağ var ha. Bu barmağ, onun barmağı. Barmağını fırradır. Hamını bax bu vəziyyətə qoyub. Gah belə fırradır bu milləti xalqı. Gah da bax belə fırradır. Bir fermadan gəlmiş, bir sağıcı, bir nə bilim fermaçı. Mən yenə də deyirəm ha, fermaya mən pis baxmıram. Mən o vaxtı orta məktəbdə oxuyanda sağıcı olmaq istəyirdim, atan qoymadı. Məmnuniyyətlə sağıcı olardım. Sadəcə olaraq bunun peşəsini təqdim edirəm ki, sən bir sağıcı olasan, bir inəyə baxan olasan, filan olasan. Amma bu milləti bax buradan belə doluyub, doluyub barmağı. Özdə bircə dənə bu barmağına doluyub. Bax bircə dənə bu barmağına doluyub. Allah axırın xeyir versin. Qadın böyük qüvvədir, Sərxan. İstəsə qaldırar, istəsə yerə çırpar. Məndən bu qədər. Sarı Səfra Bahadurdan.